Sabahdan Rusiyanın paytaxtı Moskvada özünü təcrid rejimi tətbiq ediləcək. Qalanews.com saytı xəbər verir ki, koronavirusun yayılmasının qarşısını almaq məqsədilə tətbiq edilən rejim yaşından asılı olmayaraq bütün insanlara şamil olunacaq. Rəsmi qurumlar sakinlərə evdə qalmağı tapşırıb. Qeyd olunub ki, sakinlərin evi tərk etməsinə yalnız təcili tibbi yardım üçün müraciət edildikdə, həyat və sağlamlığa təhlükə olan zaman icazə veriləcək. Bundan başqa paytaxt sakinləri ən yaxın ərazidəki mağaza və aptekdə alış-veriş edə biləcəklər. Həmçinin Moskva ərazisində insanların hərəkəti ciddi şəkildə məhdudlaşdırılacaq. Vətəndaşların yaşadıkları ərazidən digər ünvanlara getmələri üçün xüsusi buraxılış icazəsi tələb olunacaq. Qeyd edək ki, Rusiyada 1534 nəfərdə COVID-19 aşkarlanıb ki, onlardan 8 nəfəri virusun qurbanı olub.